Rəcəb ayı, yəni Allah qonaqlığı. Belə deyək də, Rəcəb ayı Allaha, o süfrə başında əyləşmək üçün ki, Ramazan ayıdır. O süfrə, Allahın geniş süfrəsi, Allahın geniş rəhməti ki, Ramazan ayında bəndələrin üzünə açılır. Hər bir şərait zəminə yaradılır bəndənin Allaha çatması üçün. Rəcəb ayı o qonaqlığa bir hazırlıqdır. Bu Rəcəb ayından biz nə qədər istifadə edə bilərik? Bəzən Mütəala Allah müəyyən zaman və məkanlar var ki, o zaman və məkanlara xüsusi qiymət verir. Məsələn, Kəbə evi, orada qılınan namazın xüsusi bir fəziləti var, savabı var. İmam Hüseyin Əleyhissalamın türbətinin altında qılınan namaz, edilən dua müstəcabdır. Və bu aylardan da biri ki, bu ayda edilən dualar Mütəala Allah tərəfindən rədd edilmir. Yəni, qəbul olunmamaq tərəfi yoxdur. Yəni, bir dənə bəndənin ixlasla, səmimi Allahla münacat eləyə, dua eləyə. Böyük əxlaq ustadları buyurur ki, Allah bu ayda bir bəndənin duasını rədd eləməz. Yəni, Allah özü həya eləyər o bəndəsinin bu ayda münacatını rədd eləsin.